Mən Mirzəfər Hüseynzadə, jurnalist, Qazaxda olan korrupsiyaların, rüşvət xorluqların, narkotiklərin üstünü açıb, Mağara TV-də, Eşət Məmmədovun kanalında, İnqilab TV-də, digər blogger qardaşlarımızın kanallarında verdiyimiz üçün deməli mənə təziklər var. İstintakın böyüyü Kazım özü də dedi ki, səni özüm həbs edəcəm. Bu adamın özü deyilə əlindir, hələ orada fəaliyyət edir, işləyir. Sonra Fərid adında təqqatın rəisi, 3 dənə adam qayışçısının üstündən əyaqlayıb keçib öldürübdür. Bu da cinayətin özüdür. Mənim özümü də cinayət edib 16 sandı doğratdıran, Fərid cinayətin üstünü bağlayan, korrupsiyonir Allah verdi kimlərin cinayətin üstünü açdığım üçün mənə zəng edib deyirlər ki, səni də müsamətdənin dalından mı getmək istəyirsən? Mən bu haqqı dediyim üçün məni hədəliyirlər və bəzi təziklər var. Ki, mən xahiş edirəm blogger qardaşlarımızdan, ki, bütün hamısından ki, mənim bu video linkimi paylaşsınlar və mənim aləmə və mənə olan təzikləri, narkobaranları üstünə salınmağında və həbs olunacağımı şey eləyəməyini təziklər elədilər. Fərid zəng edib məni hədələyir. Xahiş edirəm bütün media qurumundan ki, bunu yazsınlar. Haqqı demişəm, deyəcəm də. Korrupsiyonerləri və narkobaran məmurları və rüşvətxor məmurları açdığım üçün məni hədələyirlər. Xahiş edirəm ki, mənim bu səsimi, videomu yayasınız. Diqqətinizə görə çox sağ olun.